Salam Nigar. Salam. Nigar 700 bal toplamaq münasibətilə öncəliklə səni təbrik edirik komandamız adından. Çox sağ olun. Necə hissedirsən bundan bağlı? Təbii ki, yəni belə bir yüksək nəticə göstərmək həm fəxr edicidir, qürurlandırıcıdır, həm də sevindirici bir haldır. Fəxrə girəm. Bizim yoldaşların da bəzi sualları var sənin 700 bal yığmağınla bağlı. Və bugün səninlə o sualları cavablayacağıq. İstəyirsən başlayaq. Başlayaq. Nigar, ən çox verilən suallardan biri budur ki, sən vaxtı necə bölürdün, dərslərin hansı üsullarla öyrənirdin, ümumiyyətlə sənin bir həftəlik dərs rutinin necə idi? Dərs rutinini vurğulamağa düz üstünlük verməzdim, çünki mən 4-cü qrupa hazırlaşmışam və buradakı fənlər digər qruplardakindən fərqlidir. Ona görə də, amma ümumi məsələn deyə bilərəm ki, dərslərimi çətindən asana doğru öyrənirdim. Dərsi öyrəndikdən sonra vaxt qaldıqda mütləq təkrara vaxt ayırırdım. Çünki elə yerlər olurdu ki, ona daimiyyatdan çıxırdı. Məncə, abituriyentlərə yəni bunu vurğulamaq istəyirəm ki, yadınızdan çıxan yerləri yalnızca təkrarla düzəldə bilərsiniz və yadda saxlaya bilərsiniz. Buna görə də təkrara xüsusi yer ayırın. Dərsləri oxuduqdan, öyrəndikdən sonra testləri işləyirdim. Çünki testləri işləyərək həmin mövzunu möhkəmləndirmək olur. Və ən əsası bu testləri işlədikdən sonra səhvlərin üzərindən keçməkdir. Ki, harada səhv eləmişik, o yerlərimizi mütləq möhkəmləndirək. Əgər siz dərsi öyrəndikdən sonra bunu başqa birinə danışa biləcək vəziyyətdəsinizsə, deməli, o zaman dərsi qavramısınız. Önəmli olan dərsi ilə öyrənməkdir ki, siz onu başqasına danışa biləsiniz. Bəs yaxşı, belə bir mif var ki, nə qədər çox oxuyursansa, o qədər keyfiyyətli oxursan, yəni məsələn 8 saat oxudunsa, deməli sən artıq hər şeyi bilirsən. Birinci sualım bu düzdürmü? İkinci sualım isə sən özün gündəlik neçə saat dərs oxuyurdun? Məncə bu düzgün deyil, çünki mən vurğulamışdım, kəmiyyət yox, keyfiyyət önəmlidir. Bir də insandan insana dəyişir. Elə insan var ki, məsələn, bir dərsi daha tez qavrayır, bəziləri daha çox oxuyaraq gec qavrayır. Bu, yəni, fərdidir. Mənim dərs oxuma saatimsə günün çoxunu təbii ki, dərs oxuyurdum. Düzü belə saata baxmırdım, amma çox hissəsini dərs oxuyaraq keçirdim günün bəli. Əla, uzun bir sualımız var. Buraxılış videosunda demişdin ki, zəif tərəflərimizi özümüz gücləndirməliyik. Çoxumuz bunu etmək istəyirik, amma nə edək bilmirik. Bunu necə edirdin? Bayaq da dedim, test işləyərkən səhvlərə xüsusi diqqət edirək. Çünki həmin səhvlərimiz bizim zəif tərəflərimizdir. Məsələn, tutalım ki, biologiya test işləyirik və həmin işlədiyimiz mövzuda bir səhvimiz oldu. Və o səhv həmin mövzunun hansı hissəsinə bağlıdırsa, qayıdıb mütləq həmin yeri oxumaq lazımdır və o yeri yaxşı-yaxşı öyrənmək lazımdır. Bir də ki, flash kartlar olur, mən bunlarda istifadə edirdim. Məsələn, yadımda qalmayan bir şeyi, hansı ki, ya testiz yadımdan çıxır, testlərdə qarşılaşıram, yenə də eyni səhvi edirəm. O eyni səhvi artıq üçüncü dəfə etməmək üçün flash kartlar hazırlayıb, onları yazırdım ora. Ola bilər bu termin olsun, ola bilər hər hansısa bir məsəl üçün il olsun, bir alimin adı olsun. Onları özüm üçün hazırlayırdım və o flash kartları mütləq təkrarlayırdım. Əla, bəs toplunu çoxlu işləsələr, abituriyentlər, həllərini bilsələr, yetərli olurmu imtahanda? Belədir ki, düzdür, toplu ən önəmli bizim vəsaitimizdir, çünki Dövlət İmtahan Mərkəzi suallarına əsasən hazırlanır o. Amma təbii ki, yalnız toplu ilə kifayətlənmək olmur, çünki ancaq topludan etdiyim həlli salmır təbii ki. Mən onu tövsiyə etmək istəyərdim ki, abituriyentlər OTK-nın sınavlarına xüsusi diqqət etirsinlər, əvvəlki ilin qabulları, blok yəni testləri bunların və model suallar bunları xüsusi işləsinlər. Çünki biz bunların hamısını demək olar ki, işləmişdik. Yəni OTK sınavları və model testlər bunlar çox önəmlidir. Çünki həqiqətən elə olur ki, qabağımıza çıxır, görürük ki, eyni suallar yenidən salınıb. Toplumla kifayətlənmək olmaz. Hazırlıqlarımız 3-ün yarısından 7-yə qədər olur demək olar ki, necə dərslərimizi çatdıra bilərik? Mən öz rutinimi deyə bilərəm ki, mən çalışdığım qədər məktəbə də gedirdim. Yəni, evdə oturmamışam bütün ili. Və məktəbdən gələndən sonra təbii ki, hazırlıqlar olurdu, hazırlıqlara gedirdim. Qayıtdıqdan sonra isə artıq dərslər, səhərki günün dərslərinə hazırlanırdım. Elə vaxt olurdu ki, gecəyə qədər oyaq qalmalı olurdum. Burada ona demək istəyirəm ki, əsas əzmdən çalışmaqdır. Elə vaxt olurdu ki, tez qutardım, məsələn, 12 üçün yatırdım. Elə vaxt olurdu, gecə 3-ə qədər oyaq qalmalı, dərs oxumalı olurdum. Yəni, ancaq yolu budur, dərs oxuma, çatdırma. Düzdür, çətin olur, lakin sonra hədəfinizə çatdıqdan sonra geri dönüb baxanda bunlara dəydiyini görürsünüz. İlk gündən itibarən hazırlıqdan gəldikdən sonra həmin gün ev tapşırını etsək, bu faydalıdır. Çünki biz çoxumuz hazırlıqdan əvvəlki gün edirik tapşırıqları, amma həmin vaxt 3 gün keçmiş olur yeni dərs üzərindən. Mən özüm
boş vaxt tapdıqca işləyirdim. Məsələn, elə ki hazırlıqdan gələndən sonra səhərsi günün hazırlıqlarını edirdim. Vaxtım qalırsa təbii ki digər günün hazırlıqlarını da əvvəlcədən edirdim ki sonradan təkrara vaxtım qalsın. Bu məncə yəni yenə də fərdi bir şeydir. Kim üçün yaxşıdır, kim üçün bir gün əvvəl hazırlanması yaxşıdır. Ona görə belə dəyişə bilər. Bəs bizə yuxu rejimin haqqında danışa bilərsən? Bayağı da vurguladım. Yuxu rejimim belə de ki, çalışırdım ki 8 saat mütləq yatım. Amma elə vaxtlar olurdu ki, gecəyə qədər oyaq qalmalı olurdum və daha az yatmalı olurdum. Amma istirahat günlərini çalışın ki, mütləq yuxu rejiminizi uyğun riayət edəsiniz və daha çox yatasınız. Belə. Bəs bu il 10-cu sinifə keçənlər məsləhətin nədir? 10-cu sinifə keçənlər məsləhətim ola bilər ki, hansı ki müəllimlərim də mənə məsləhət edirdilər. 11-ci sinif onsuz da çətin bir ildir və burada əgər biz 10-cu sinifdə dərsləri yaxşı öyrənməsək və bazanı yaxşı, təməli yaxşı qoymasaq çətin olur. Ona görə yaxşı olar ki, 10-cu sinifdə mümkün qədər yaxşı çalışaq və daha az şey saxlayaq 11-ə. Çünki çox uşaqda mən görmüşəm ki, 10-cu sinifi yola verirlər ki, bir ildə vaxtım var, 11-də oxuyaram. Amma bu düzgün deyil. Əgər çox, mümkün qədər çox şeyi öyrənsəz və bunları yaxşı öyrənsəz, 11-də işiniz bir o qədər rahat olar. Ümumiyyətlə, Nigar, sənə bu yolda ən çox motivasiya eləyən nə idi və yaxud da kim idi? Motivasiyadan birincisi mənim hədəfim idi. Düzdür, motivasiya qalıcı olmur, amma belə ruhdan düşəndə də mən xatırlayırdım ki, bax, mən həkim olmaq istəyirəm. Bunun üçün mən 700 bal yığmaq istəyirəm, hədəfim budur. Bunun üçün isə mən bugün bunları edirəm. Düzdür, bugün çətindir. Amma sabah o hədəfə çatandan sonra mən özümlə fəxr edəcəyəm və çox sevinəcəyəm ki, mən bu çətinliklərin üstəsindən gələ bildim. Amma belə kimlərdir desəz, təbii ki, mənim valideynlərimdir ən önəmlisi, mənə daim dəstək olanlar. Sonra da müəllimlərim, dostlarım və s. mənə həmişə dəstək olublar. Nigar, səncə hər kəs istəsə, əzmlə çalışsa 700 bal toplaya bilər? Bu, məncə, potensial məsələsidir. Çünki elə uşaqlar, şagirdlər var ki, onlar yəni, potensial məsələ 600-ə qədər, 600 yığa bilərlər, 500 yığa bilərlər. Düzdür, 700 hamı yığa bilməz, amma tövsiyəm bu olardı ki, və müəllimlərim də mənə bunu tövsiyə edirdilər ki, hədəfinizi yüksək qoyun. Çünki hədəfiniz nə qədər yüksək olarsa, nəticəniz də bir o qədər yüksək olar. Məsələn, mən məktəbdə görürdüm, elə uşaqlar var, deyirlər ki, 300 yığam, 400 yığam mənə bəs edir. Amma sonra nəticəsi hətta 200, bəlkə 100 neçə bal gəlir. Bu düzgün deyil. Siz hədəfinizi mümkün qədər yüksək qoyun ki, nəticəniz yüksək olsun. Məsələn, mən deyim ki, mən 650-dən çox yığmaq istəyirəm. Onda həqiqətən nəticəniz 600-dən çox olacaq. Düzdür, bəlkə 650-ni keçməyəcəksiniz. Mən bunu yəni, öz sinif yoldaşlarımla görmüşəm, təcrübə eləmişəm, yaşamışam və ona görə deyirəm. Bəs Nigar, ixtisas seçimində nəyə diqqət etməliyik və yaxud da sən öz ixtisasını seçərkən nəyə diqqət etmişdin? Mənim ixtisas seçim prosesim çox çətin olub və əvvəl də vurguladığım ki, mən birinci qrupa hazırlaşmış, sonra fikrimi dəyişmiş və dördüncü qrupa keçid eləmişəm. İxtisas seçimində məncə önəmli olan ən önəmlisi insanın öz istəyidir. Çünki, məsələn, 5 il, 10 il sonra siz bu işdən özünüz məşğul olacaqsınız. Nə valideyniniz, nə də müəllimləriniz gəlir sizin yerinizə işləməyəcəklər. Əgər bu sevmədiyiniz bir sənətdirsə, bunu işləmək çox-çox çətin olur. Ona görə də qıraqdakı tövsiyələrə qulaq asıb dinləyib və öz istəyinizdə nəzərə alıb, təbii ki, əmək bazarı da çox önəmlidir. Bunların hamısını birlikdə nəzərə alıb bir seçim etmək lazımdır. Bəs Nigar, sən buraxılışa hazırlaşanda bir müddət blok fənlərini atdın, yoxsa eyni apara bildin? Eyni apara bildim, hazırlıqlara hələ davam edirdim. Təbii ki, müəllimlərimiz də bizim vəziyyətimizi anlayıb daha az tapşırıq verirdilər, yüngülləşdirirdilər işimizi. Lakin xeyr, davam etmişəm. Nigar, sən həmişə danışanda motivasiya yox, disiplinə üstünlük verdiyini deyirsən. Bəs disiplin nədir? Nə nəzər tutursan disiplin deyəndə? Disiplin məncə insanın birinci özünə qarşı cavabdehliyi və məsuliyyətli olmasıdır. Yəni, çünki vurguladığım kimi motivasiya qalıcı deyil, hər gün həvəsimiz dərs oxumaq olmur. Amma sən özünə təlqin edirsən ki, mən durmalıyam, bu tapşırığı etməliyəm ki, sabah mən cavab verəcəm müəllimə. Ona görə də özünə qarşı cavabdeh olub, özünə qarşı məsuliyyəti və inatkar olduqda o həmin tapşırıqları yerinə yetirirsən. Məncə disiplində elə budur. O möhtəşəm sual. Necə oldu ki, 700 balı yığdım? Aha, 700 balı, məncə önəmli olan burada çalışqanlıq, məsuliyyət və yaxşı mənada inatkarlıqdır. Çalışqanlıq necə? Yəni, hər cür çalışma sistemi təbii ki, doğru deyil. Amma siz, məsəl üçün, gününüzü planlasanız, çox yaxşı olar və günü daha optimal istifadə edə bilərsiniz.
Məsələn, elə vaxt olur ki, 1 saatlik bir dərsimiz var və biz onu fikir vermədən belə yavaş-yavaş edə-edə 3 saat edirik. Amma günü planlayanda bilirik ki, bizim bu işlərimiz də var. Onda 1 saatlik işi daha tez yerinə yetirə bilərik. Yəni, məncə birinci planlı olmaqdır. İkinci məsuliyyət dediyim, hansı ki, bayaq da vurguladıq, disiplinli olmaq. Bəli, məsuliyyətli olduqda sən bilirsən ki, mən müəllimə sabah cavab verəcəm, bu dərsi bugün öyrənməliyəm. Bugünün işini sabaha qoymayaq məsələsi var. Əgər bugün öyrənməli olduğun bir şey sabaha qoysan və bunlar belə yığıldığıca getsə, axıda həqiqətən çox çətin olur. Ən yaxşısı hər işi öz vaxtında görməkdir. Və son olaraq inatkarlıq dedim. Bu yəni özümdən bir məsələ kimi göstərə bilərəm ki, mən 697 bal yığdım və buna qane olmadım. Öz hədəfimə çatmaq üçün 700 yığmaq üçün yenidən imtahan verdim. Bu yaxşı bir inatkarlıq idi. Siz də hədəflərinizə çatmaq üçün mütləq çalışın. Düzdür, bu yolda çətinliklərlə qarşılaşacaqsınız, amma inatkar olun, o hədəfin ardınca gedin. Əgər yəni hədəfinizə çatmasanız belə, bu yolda çox şey öyrənmiş olacaqsınız. Bir də unutmaq olmaz ki, təbii ki, universitetə girmək hər şey deyil. Uğursuzluqlara düçar olan dostlarımız da olur, amma unutmayın ki, dostlar, bu sizin canınızdan artıq deyil. Bu həyatımızın yalnızca bir mərhələsidir. Düzdür, insan çox pis olur, bunu özüm də yaşamışam. O 3 bala görə 700-i itirəndən sonra çox-çox məyus olmuşdum. Lakin zamanla insan öyrəşir və başa düşür ki, siz qarşıda daha çox şanslar var, siz o şansınızı sınaya bilər. Nigar, izləyicilərimiz arasında 4-cü qrupa hazırlaşan və həkim olmaq istəyən yoldaşlar da var. Onlara tövsiyən nə olardı ümumiyyətlə və yaxud öz vəsaitlərini, vaxtı necə böldüyünü, hansı fəndə daha üstünlük verdiyin haqqında məsləhətlərini də verə bilərsən? Mən özüm biologiyadan bir il müddətində hazırlaşdığıma görə daha çox biologiyadan qorxurdum və daha çox ona üstünlük verməyə çalışırdım. Çünki vurguladığım ki, mənim zəif tərəfim o idi. Məsələn, siz fizikadan özünüzdə bir çatışmamazlıq hissedirsiniz, yəni daha çox təbii ki, ona üstünlük verəcəksiniz. Vəsait olaraq da bayaq da vurguladığım kimi dimin sınavları, yəni OTK sınavları, sonra əvvəlkinin qəbulları, onun sınavları, dimin digər əvvəlkinin sınavları və model suallar bunlar çox önəmlidir. Bunları işləyə-işləyə daha çox təcrübə yığırsınız və mövzunu daha yaxşı qavrayırsınız. Yəni, önəmli olan test işləməkdir. Nə qədər fərqli suallar, fərqli növ testlərlə işləsəniz, bu sizin üçün bir o qədər yaxşı olar. Nigar, olimpiyadalarda qələbiyyətin varmı? Əgər varsa, olimpiyadaya özəl hazırlaşmışdın, yoxsa hazırlıq biliklərin ilə? Mən 9-cu sinifdə Azərbaycan Dil və Ədəbiyyat Fənləri üzrə Respublika Fənn Olimpiadasında birinci olmuşam. Bu, təbii ki, birinci olimpiyadan birinci mərhələsi məktəb mərhələsidir. Onu öz bilikləri ilə keçmişəm. Rayon şəhər mərhələsində artıq öz müəllimimlə çalışırdım və hazırlaşırdım. Artıq final mərhələsinə çıxandan sonra daha fərqli bir müəllimlə çalışmağa başladıq. Hansı ki, o məhz şagirdləri olimpiyadaya hazırlaşdırırdı. Riyaziyyat olimpiyadasında da 3-cü yerə çıxmışam. Burada da təbii ki, yalnız öz biliklərimlə gitmişdim bu olimpiyadaya. Yəni, əlavə bir hazırlıq olmadı. Bundan əlavə olaraq da 10-cu sinifdə riyaziyyatdan Respublika Fənn Olimpiadasına hazırlaşmışdım, lakin yarım final mərhələsinə qədər çıxa bilmişdim. Səncə fizikanı öyrənəndə nələrə diqqət etməlidir yoldaşlar? Mən fizikanı əvvəldən çox sevmişəm, hətta kiçik siniflərdən. Mən əsas mövzunu qavramaqdır, mövzunu o nə qədər çox oxusas bir o qədər yaxşıdır. Mən mövzunu oxuyurdum, ta ki o mövzu mənimki olana qədər. Mövzunu tam qavrayandan sonra da testlərlə işləməyə başlayırsan. Yaxşı olar ki, müəllimlərinizlə daha çox işləyin, çünki müəllim sizə daha çox kömək ola bilər. Zəif məsəl üçün gedir müəllimə, deyir ki, müəllimə bu mövzunu, bu hissəsini başa düşmürəm. Müəllim sizə mütləq dəstək olacaq, kömək olacaq. Bəs il ərzində sınaqlarda təxminən nə qədər bal toplayırdın? Buraxılış imtahanlı sınaqlarında 290-300 arası nəticə göstərirdim, hətta 300 topladığım sınaqlarda olurdu. Blok imtahanlı sınaqlarında isə 380-400 arası nəticə göstərirdim. Elə gün olurdu mu ki, sən həmin gün dərs oxumayasan? Dərs oxumadığım gün xeyir olmurdu, hətta bayramlarda belə az da olsa oxuyurdum mütləq. Amma təbii ki, bu o demək deyil ki, siz də hər gün dərs oxumalısınız. Bu düzdür mü, onu da deyə bilmərəm. Çünki bu mənim üçün belə idi, yəni mən hər gün dərs oxuyurdum. Bu mənim içəridə o disiplin deyirlər, disiplin məsuliyyət deyirəm. O məni təşviq edirdi ki, mən gedim dərs oxuyum. Heç dərs oxumadığım gün xeyir olmurdu. Birinci imtihanda kifayət qədər yüksək bal toplamışdın. Əgər ikinci imtihanda 700 bal toplamasaydın, bu səni nə dərəcədə məyus edərdi?
Birinci imtihandan sonra o cevaplar çıxanda, hamısını yoxlayanda bir səhvim olduğunu öyrənəndə çox-çox məyus olmuşdum və elə hesablamışdım ki, balım 697 gələcək və yəni bu bir suala görə bu 700-ü itirmək məni çox məyus etdi. Məsələ belə qərara gəldim ki, ən yaxşısı öz şansımı sınayım. Təbii ki, ikinci imtihanı 697-dən daha az bal yığmaq qorxusu ilə getmişdim. Lakin düşündüm ki, bu əgər belə bir şansım varsa, mütləq bunu sınamalıyam. Əgər 700 alınmasaydı, 697-yə yəni qane olardım bəli. Bəzi insanlar düşünür ki, yüksək bal toplamaq bilik, savad göstəricisidir. Bəzilərinə görə isə test sistemində bu savadın göstəricisi ola bilməz. Sənin üçün yüksək bal toplamaq nəyə fayda edir? Məncə, yəni iki imtahan bir yerdə, 85 buraxılış imtahanında, 90 da qəbul imtahanında olur. Bu suallara hamısına düzgün cavab vermək əslində həqiqətən də o uşağın nəsə bildiyini göstərir. Yəni, mən deməzdim ki, bu uşaq əgər məsələn 660 yığıbsa və yaxud 670 yığıbsa, o demək deyil ki, bu heç nə bilmir və yaxud da çox yaxşı oxumuyub. Xey, bu onu məncə göstərmir, həqiqətən də uşağın nəsə bildiyini və yaxşı oxuduğunu göstərir, bəli. Amma o düzdür ki, yüksək bal yığmaq hər şey deyil. Çünki əslində bu bizim bu imtihanımız bir başlanğıcdır. Bizim üçün sadəcə universitetə bir giriş vasitəsidir. Hər şey bundan sonra başlayır və universitet həyatı daha çox hər şeyi həll edir. Çünki bizim məqsədimiz gələcəkdə müəyyən bir işə sahib olmaqdır və bu iş üçün də biz artıq təhsilimizi universitetdə başlayırıq və bu da bizim üçün sadəcə bir vasitə, bir girişdir. Hansı istiqamət üzrə həkim olmaq istəyirsən? Həkimlik kimi belə çətin səni seçməkdə əsas... Hansı istiqamət üzrə həkim olmaq istəyirsən? Həkimlik kimi belə çətin səni seçməkdə əsas motivasiya nə idi? Həkim olmağı mən kiçilikdən istəmişəm, lakin sonradan fikrimi dəyişdim və bunun mənim üçün çətin ola biləcəyini düşündüm və 4-cü qrupu seçmədim, 1-ci qrupu seçdim. Amma sonra hazırlıqdakı dostlarımı gördüm və başa düşdüm ki, onlar necə 4-cü qrupu hazırlaşırlarsa, mən də hazırlaşa bilərəm və onlardan heç bir əsli tərəfim yoxdur və kiçilik xəyalımı gerçəkləşdirmək qərarına gəldim. Həkim olmaq istəyirdim, çünki bəli, vurguladığınız kimi bu çox-çox çətin bir sahədir və çox uzun müddət oxumaq tələb edir. Mən özüm oxumağı, araşdırmağı çox-çox sevən biriyəm və həm də insanlara kömək etməyi çox sevirəm, onların üzündə təbəssüm yaratmağı çox sevirəm və gələcəkdə insanlığa bir töhfə vermək istəyirəm və bu töhfəni də həkim olaraq vermək istəyirəm. Mən kardioloq ürək damar cərrahı olmaq istəyirəm və inşallah da bu hədəfimə çata bilərəm. Hobbilərin nələrdir? Asudə vaxtı necə idarə edirsən? Mən özüm fortepiano təhsilində almışam və piano çala bilirəm. Boş asudə vaxtlarımda piano çalıram, kitab oxuyuram və dostlarımla vaxt keçirirəm. Qəbul imtahanı zamanı stres, motivasiya düşkünlüyü nöqtəsində necə gəlirdin? İmtahana girənə qədər çox həyəcan olur, lakin imtahana oturub o testi əlinə alandan sonra sualları işləri həyəcan gedirdi. Məncə insan, mənə valideynlər deyəkdir. Mənə təbii ki, valideynlərim də çox dəstək olurdular. Yəni, mənə vurgulamağa çalışırdılar ki, bu imtihan bəli önəmlidir, amma sənin həyatından və s. önəmli deyil. Bunu unutmayaq ki, nə qədər stresli olsaq, o imtihanda bizim suallara düzgün cavablandırmamızın ehtimalı daha da azalır. Ona görə çalışın ki, özünüzü, stresinizi idarə edə biləsiniz. Bu yalnız sizdən asılıdır. Nigər, biz sənin 700 bal yığmanla ayrı fəxr edirik, bizim komanda üzvümüz olmağınla isə ayrı fəxr edirik. Ona görə də ixtisas az layihəsində könüllü olmağın sənə nə qatdığı ilə bağlı sual vermək istəyirəm. İlk öncə onu demək istəyirəm ki, sizin aranızda olmaq həqiqətən mənə çox xoşdur. İxtisas az mənə nə qatdı? Birincisi, mən ixtisas azı həqiqətən də ixtisas seçə bilmədiyim dönəmlərdə axtarış edərkən qarşılaşmışdım və bu komandada olmaqda çox istəyirdim. Çox şadam ki, sizin aranızdayam. İxtisas az yumşaq bacarıqlarımı inkişaf etdirməkdə kömək oldu. Məsələn, mən əvvəllər məqalə komandasındaydım və peşəkarlarla və yaxud tələbələrlə biz əlaqə saxlamalıydıq və onlardan blog yazmalarını istəməli idi. Bu ünsiyyətdə, insanlarla ünsiyyət qurmaqda mənə çox kömək oldu. Həmçinin YouTube komandasında belə kamera qarşısında olaraq daha rahat danışmama kömək oldu. Və hal-hazırda sahib olduğum mühit də mənə çox şey qatdı. Son olaraq, qəbul imtihanında az bal toplayan, istədiyin nəticəni əldə etməyən şəxslərə nə demək istəyərdin? Vurguladığım kimi, imtihan sadəcə həyatımızın bir mərhələsidir və universitet sadəcə bir giriş vasitəsidir və universitet də bizim həyatımızın əsas hissəsi deyil və hər şey demək deyil.
Ve heç nədə bizim canımızdan, sağlamlığımızdan artıq deyil. Unutmaq olmaz ki, məsələn, bu il alınmırsa, gələn ildə bunu sınayıb, istədiyimiz yerə daxil ola bilərik. Heç vaxt heç nə üçün geç deyil. Təşəkkürlər maraqlı müsahibə üçün, Nigar. Hələlik.